Qabağda Qarabağa teli görsənir. Duman içində. Camaat doyanıb artıq yavaş-yavaş. Bu bağlardır. Ermənilərdən yazı qalıb. Burada yoxsa. Burada yoxsa. Qismət olmadı. Bu gələk. Belə bağlar burada çox azdır. Nadirdir. Baxılmış bağlar. Azərbaycanlılara məxsus olan bağlar hamısı dağıdılıb. Çox bərbad vəziyyətdədir. Ermənilər çox allahsızlıq edib burada. Bizlə bağlı nə varsa hər şey məhv ediblər. Üstümüzdə qardır. Qar düşür. İri belə qarlardı. Səhər uşaqlar işə gedir. Şəhərin demək olar ki, bütün istilik məsələləri həll olunub. Qazanxanlardır, patistansalardır, hamısı artıq tikilib, ən az əksəriyyəti tikilib. Qışa şəhər tam hazırdır. Baxın görüm, bunlar neyini görür.